Ukraynada müharibənin tam sürətlə davam etdiyi bir vaxtda Rusiyadan diqqət çəkən açıqlama gəlib. Rusiyanın yüksək rütbəli rəsmisi qərbə xəbərdarlıq edib ki, Ukraynanın NATO-ya daxil olması 3-cü dünya müharibəsinə səbəb ola bilər. Rusiya Federasiyası Təhlükəsizlik Şurasının katibinin müavini cümə axşamı TASS açıqlamasında deyib, Kiyev çox yaxşı bilir ki, belə bir addım 3-cü dünya müharibəsinə zəmanət verir. Bu bəyanat NATO-ya təhdid kimi şərh edilib. Xatırladaq ki, Putin Rusiyada qismən səfərbərlik elan edərkən, blef etmirəm deməklə Ukrayna müharibəsindən nüvə silahından istifadə edə biləcəyini təkrarlamış və nüvə təhlükəsini yenidən gündəmə gətirmişdi. Putinin bu addımından sonra Amerika Birleşmiş Ştatlarından diqqət çəkən xəbərdarlıq gəlmişdi. Keçmiş Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru və istefada olan generalı David Petraeus Rusiyanı faktiki olaraq qorxutmuşdu. O, ABC News'a deyib ki, Putin Ukraynada nüvə silahından istifadə edərsə, Amerika Birleşmiş Ştatları və müttəfiqləri Rusiyanın Ukraynadakı qoşunlarını və texnikasını məhv edəcək, Qara Dəniz donanmasını batıracaq. Müəyyən hərbi əməliyyatların aparıldığı ərazilərdə, xüsusən də Donetsk vilayətində ruslar hücum əməliyyatlarını müvəqqəti dayandırmaq üçün ali rəhbərlikdən əmr alıb. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Bu cür qərarların qəbul edilməsinin əsas səbəbi əlavə qüvvələrin mənəvi-psixoloji vəziyyətinin son dərəcə aşağı olması, səfərbər olunmuşlar arasında çoxsaylı fərarilik faktları və döyüş əmrlərinə əməl edilməməsidir, məlumatda deyilir. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zıngırovuna tıklamağınızı xahiş edirik.